Alik Gaming kanalından herkes salamlar dostlar. Mən Alik və üç aydır kanalıma video qoymurdum. Ümumiyyətlə kanalıma heç fikir vermirdim. Dedim indi bir dənə video paylaşım, yəni oyun videosu. Bu oyunumuz Stronghold Crusader-dir. Strateji oyunudur. Oyunumuz nədən bəsdir? Yəni bir necə deyim, ölkə quracaq özümüzə, yəni dövlət. Keçmişdə əgər bilirsinizsə, qaladan filan dövlətlər qururdular. Yəni necə deyim, qala savaşları filan olurdu. Oxlarla, nə bilim, dəbli qala adamlarla bir-birindən savaşırdı. Yəni xanlar, krallar bir-birinə müharibə aparırdı. Yəni o vaxtlar silah yox idi deyə ancaq nə bilim, qılınc, balta, oxla filan bir-birlərlə savaşırdılar. Gördüyünüz kimi Stronghold Crusader HD. Yəni HD nə deməkdir? Yəni qəşəng görünüşü deməkdir. Sadəcə Stronghold Crusader olsaydı, yəni HD görünüş olmayacaqdı. İndi mən bunu deyim də sizə 1920 1080, yəni 1080p-də olacaq video. İndi isə keçək oyunumuza. Deməli oyunumuz nədən ibarət olacaq? Yəni bir-birimizlə savaşacağıq, çoxlu düşmənlər olacaq. Deməli düşmənlərimizi seçək. Burada ən güclüləri seçəcəm. Biri budur. Çünki bunlar güclü dövlət qururlar. İndi özünüz də oyundan görəsiz. Sonra bu donuzlardır. Budur. Bu qaradır. Sonra kim var? Babudur. Çox dəhşət dövlət qurur. Bu da ninjalar. Yəni ninja deyəndə ki, necə dedim, qara geyimli paltarlardır. Pulumuzu 40 min eləyək. Aha, deməli biz özümüzə dost seçək, yoxsa seçməyək. Ən yaxşı seçməyək dost, çünki hamı tək bətək olsun, hamı bir-birinə savaşsın ancaq. Baxın, deməli belə, gördünüz kimi bu mənim dövlətimdir, baxın. Mən bu qırmızı olan, xaç olan. İndi yerimizi seçək, görək hansı yer bizə daha uyğundur. Mənim fikrimcə bu daha yəni yaxşı ola bilər. Daha yaxşı deyəndə bu da yaxşıdır. Amma mən bu ölkənin yanında qurmaq istəməm dövlətimi, çünki onlar çox vəhşi dövlətdilər. Baxın, ortada istəmirəm qurum. Burada, aha, burada onlar ən dibdə. Məsələn, 4 düşmən yuxarıda bir-birinə savaş vəziyyətində və biz də aşağıda. Deməli, ya Allah deyə başlayaq oyunumuza və keçdik. Bu oyunda ilk öncə burada şeylər var. Lənət edirəsiz. Bunları qoymalısan ki, bizə çoxlu daş filan gəlsin. İkinci də nədir? İkinci də odur ki, 2, 3, 4, bir dənə bundan qururuq. Biraz sözün azaldı mı lan? Options. Aha. Deməli, oxçularımız da bizim buradadılar. Oxçuları gətirək bura. Onu gətirək bura. İndi əsas şeylərdən biri biz burada dəmirlər qoymalıyıq, yəni dəmir düzəldən. Çünki biz bunlardan nəyi var pul əldə etməliyik ya, nəyi var? Deməli bunların hamısı işləmədiyinə görə bir dənə İki dənə ev qoyaq hələ ki. Çünki bu evlər nəyə lazımdır? Bu evlər ona görə lazımdır ki, gözü bu evlərdən uşaq filan çıxır. Güya bu uşaqlar böyüyür, gəlirlər burada. Krala xidmət edirlər. Deməli bizim 150 dənə daşımız var. Bu 150 daşda ay bloji qurdular. Bunu dağıdaq tez. Aha, bu da gördüyünüz kimi ağızlar dişləyirlər, baxın bura. Yəni hərəsinin öz görünüşü var. Oha, nə olub bala, gələn kimi müharibə baş verdi. Aha, bu dövlət dağıldı gördüyünüz kimi. Padişah dağıldı olan dövlətini. Deməli belə, belə ən zəhləm getdim dövlət deyə bu. Bunların çox babat oxları olur. Özü adamı çox tez məhv eləyir bu oxlar, oxlu insanlar. Yəni oxlu döyüşçülər. Ay da burada düşür. Gördüyünüz kimi iki adam artıq məni məhv elədilər. Ay bilət, çox pis oldu. Baxın, pələngilər yiyir mənim adamı. İşlək adamlarımın hamısını yiyirlər.
Çox pis oldu. Mən çox təəssüflənirəm buna görə. Çox-çox heyf. Görürsünüz, başlayan kimi mən ölkəmə saldırırlar. Amma mən şey eləyəcəm. Ölkəmi qoruyacam. Ay, bir padişahımı da istəmirəm, gətirim ora. Çox pis. Ay, çox sağ olasınız sizi. İndi mən özümə... Ay, bir adamlar düzəldər demək, sadəcə. Dəmirlərim də var. Bir dənə bazar alım. Çünki bazarda bunları sata bilirəm mən. Gəl bunu da məhv elə. Adam, bir dənə də adamı qalmadı. Əla. Çox pis. Yavaş-yavaş adamlar keçsinlər. Bir özümü tez qala qurum, mən tez bir şəkildə. Qaloji alınmır. Amma eyib yox. Mən... Oy, bilə məhv eləyirlər adamların hamısını. Görürsünüz, nə tez sürətlə böyüyürlər bu səpişlər. Bunlar məhv olsaydı biləcəm. Biraz çətin olur belə. Aha, bunlar yavaş-yavaş hamısı gəbərirlər. Buralar, bunlar da qıraqdır. Bunlar öz işində, indi bizə... Ay, bir taxtam yoxdur. Eyb yox, ona kimsə adam alaq. Adamlar da ki, ona görə alın, dövlətimi qorusunlar. Of, bunlar da belə inkişaf edirlər. Baxın, bunlar ki, özlərinə saraylar qurublar. Sonra bu ölkə var burada. Bunlar da yavaş inkişaf edirlər. 7 nəfər qalmışıq. Aha, 7 nəfər qalmışıq. Mən əslində bunu belə də eləyə bilərəm. Tez gəlin bura, tez sultanın yığına. Aha, bunları məhv eləyim, mən tez bu oxuları. Vurun da çurban yığına. Vurmurlar, Gəlin bunları buradan vurun. Məncə öldürərlər istəsələr. Haydi qaçlarım. Gicdallaq yığını gəldi də. Ay, bilə buradan da zərbələr var mənə. Hər tərəfə mənə zərbə indirirlər. Oy, Sultan Padişah gəlir, 7-ci əmir. Biraz çox ev qoyum ki, çox adam gəlsin. Bunlar dağıtmalıyıq, qaqaş. Oy, bir səsə bax. Bunlar şey eləməlidir, böyməməlidirlər. Zəhər, səsini kəs. İki dənə də bundan qoyaq. Hələ ki, normaldır. Amma mən gətirəcəm düz bura. Tez, hamınızı gəlin, hamınızı gəlin. Qaçın, haydi qaçlarım. Küt beyin, sən də gəl. Ay, bilət. Soxacaqlar adamlarıma. 35 qaldı, çox heyif, mən çox. Şeyəm. Üzgünəm.
Pis beyinlər özəyir, boğulurlar. Aha, aha, ölmək üzrədirlər, canları çox azdır. Onlar ölsəydilər, tez buranı dağıdardı, mi mən? Çox az canları qalıb, amma mənim də çox az əsgərim qalıb. Ol, əla, biri öldü. Davay, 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 davay. Biraz da, biraz da, biraz da, biraz da. Deməli, aha, əla, bunu üçün məhv eləyirəm mən. Mən bu da özəydi. Oysa füsu. Gecdə olaq, niyə ölmür? Hə, öldü füsu. Dala indi buraları dağıdırıq. İndi bura 18 dırımda dəmir dəbili qədə adamdan göndərim. 20 dənə, əla, bunu dağıtmağa. Birinci bunu dağıdaq. Aha, bunlar da işləyirlər, hələ ki işləsinlər, qoy. Bir dənə bundan, bir dənə bundan. Sonra burada bir dənə bundan qoyma, badaqsız qızı çəkilsə. Aha, əl. Oy, bilə, nə əl, Allah. Hücuma ki... Ay, bilə, füsu. Liş, ya. Oh, bu dövlət heç. Bu yavaş-yavaş böyüyür. Bu artıq demək olar böyümüyü böyüyür. Bir dənə ən loq ölkə məndədir. Əla. Sultanlarım gəldi. Şey. Bu oyunda ən güclü əsgərlər bunlardır. Biraz səsini azaldım. Həla, uddum. İndi biraz taxta alım özümə. Ölkəmizi böyütməyin vaxtı çatıb. Nəyə görə? Çünki əsas yanımdakı, yanımdakı məhv eləməli idim ki. O birlərdə şeydir. O bir ölkələrdə yavaş-yavaş məhv eləyim. Deməli, mən indi bu lazımdır. Yəni qoyum, bundan, yox, ondan qoyum, yoxsa yox, qoyum. Çünki mən un hazırlamalıyam, çörək pişirməliyim, çörəyim də gördüyüz ki, budur. Bu olmasa şey olacaq, adamlarım azalacaq, yəni öləcəklər get-gedə. Deməli, hələ ki, hər şey normal şəkildə davam eləyir. Bunu qoyaq bura. Bura, hay canavar. 1, 2, 3, 4 dənə də bura qoyaq. Geri bura, geri şey, əla, bir dənə bura. Bir dənə bura. Geri bundan qoymaq olur. Olur. Deməli, yenə biraz taxta alaq. Çünki bizə taxta lazım, çox lazımdır. Oyunda əsas şeylərdən biri taxtadır. Bura olmur, yox. Oy, olurdu ki. İndi mən bunlarla yaşayacağım ancaq. Əla. Biraz da taxta alın. Aha, bu indi nə almalıydım mən? Bunlardan alacağım çörək pişirənlər. Bunu qoyacağım bura və içində çörək olmalı. Lənətə gəlsin. Bunu bazara müraciət edeyim. Biraz çörək alam adamlarıma. Biraz da ev
Alın, indi daşımı baxım görüm, hələ 234 daşım var. Yavaş-yavaş bağlamaq olar buranı, yavaşca. Arxanı hasarlayaq. Yoxsa 2 qat eləyirəm mən həmişə dözümlü olsun. O bəzəkliyi ilə bir yerdə 3 qat alınır. Bu bəzək də budur, yəni qəşəng görünür daşlar. Göstərim sizə belə. Bir dənə bura balaca bundan qoyum qapı. Yəni keçid qapısı. Əla dedim, amma əlalıq deyil. Hə, indi tam oturdu. İndi bunu bir bloc, iki bloc, ikidən başlayayım. Üçü də belə qoyacam. Əla. Bu isə hazır. İndi bundan qoyacam mən. Ya da bundan qoyum, kvadratdan. Bir dənə bura qoyum. İkinci bura. Üçüncü də bura. Əla. Deməli, bu bundan belə işimiz qutardı. Bir dənə bura, iki dənə bura, üç dənə bura, dörd dənə bura. Əla. Aha, hələ ki taxtam yoxdur. Böyə biraz taxta alam. Burada taxtalar da işləyir, prostə ki, onlar işləyib qutarana kimi, mən gəlib batırarlar ölkəmi. Əla. Bura, bir dənə bundan qoyun, bir dənə də bura bundan qoyun. Hələ yaxşı gedirik, hələ ki. Daşıma baxam, hələ sıfır daşım var. Ebə, daşlar özü çoxalacaq. Dəmirlərim də 154 dənədir, dəmir də 460, hələ ki satmaq olur. Amma əslində 1500 puladır, 1500 qızıla satmaq olur dəmirləri. Bunu qoyaq bura. Aha, adamlarım azdır hələ ki. Bir də şeylər qoyum mən bu uşaq. Çörəyim azdır. Baxım görüm işləyirlər, hə işləyirlər. Amma bir dənə də bundan qoymaqda fayda var. Deməli, bunların başına adam qoyacam mən. Nə tikim mən? Aha, oxçulardan tikim yoxsa, hə, tikim mən yaxşısa. Bu, gördüyünüz yaşıllar, üstü yaşıl alınlar. Ox hazırlayır. Oxlardan da mən oxçu adamları götürə bilirəm. Həm də ki, bu, indi bir şey göstərəcəm. Rədd ol da balaca küçük. Aha, gördüyünüz bu oxçularda 75 qızıladır. Amma mən bundan alsam, bunda 12 qızıladır bu oxçulardan. Ona görə də taxta çox tələb olunur. Çünki oxu taxtadan düzəldirlər. Bunlar niyə yerlənmirlər? Mənim başım çıxmır. Ay, sizi ölməyəsiz, balaca kiçiklər. Bayraqlarımızı da yerləşdirək bura. Bilsinlər mən dövlətimdir. İndi bu qalıların başına bir şey də göstərim sizə. Bunlardan qoymaqlı. Bunlar da nədir? Oxdan, daşdan, zaddan atırlar. İndi mən qoyduqlarım ancaq ox atırlar. Yox, əstəqla daş atırlar. Bunu da ki, necə şey eləmə olur? Daşları atdırmaq olur, yəni atmaq olur. Gördüyünüz kimi əlimdə bunlardan var. 1, 2, 3, 4, 5, 6. Hə, 6 dənə götürdük bundan. Sonra ikisi bunun içinə. İkisi bunun içinə. Hərəsinin içinə 2 dənə adam oturanda, yəni daşlaya bilirlər qıraqdakı dövlətləri. Deməli, hələ ki sakitçilikdir. Yəni, mənim öz ölkəmdə.
6 ölkə qalmışıq. Yox. Hə, 6. Yuxarıda 3-ü, aşağıda 3-ü. Hələ mənə dəyib dolaşan yoxdur. Bunları məhv edə bilərəm tez bir şəkildə. Amma istəyirəm biraz dövlətim büyüsün. Biraz ət deyilsinlər bunlar. Bu çörəkçi az oldu mənim fikrimcə. Burada çörəkçi qoyaq bura. Daşlarımız 333 dənə daş. 333 dənə daşımız var. Yəni belə desək daha yaxşı olar. Sarayın birində qoyaq bura. Üçün əlbəttə ki daşlarda. Və bunun işləməsini göstərimsə. Məsəl üçün buranı mən nişan aldım. Aha, gördüyünüz kimi daş atdı. Bu daşlardakı özü avtomatik olaraq düşmən gələndə atır. Deməli belə. Burada bir tane koyaq. İki tane de bu adamdan götürək. Minsin içinə. İndi yavaş yavaş qalanı biraz da böyüdüm. Yani uzadım. Allah. Belə. Bura mən bundan qoyum biraz da. Bunlar da nə verir? Bizə pendir verir. Ancaq pendir. 2 dənə qoydum bəsimdir. Bunu buradan yox vuranmazdır fikrimcə. Ay bilə vururlar ki. Buradan vurur uğraş. Neyinəyək, heç nə eləməyib yox. Ay, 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 mən yadımdan bu çıxıb. Ooo, bu da öldü. Bu da gəbərdi. Artıq 5 dövlət qalmışıq. Gördüyünüz kimi 240 dəmirim var, daha doğrusu. 1150-yi artıq satmaq olur. Yəni, daşların həcmi, yəni həcmi deyərkən, sayı çoxaldıqca şeylər də çoxalır. Onu nə deyirlər? Qızıl da çoxalır. İndi 1150 qızıla mən sata bilərəm bunu. Deməli, sizə bayaq bu adamlarla danışmışdım. Aha, artıq 5-ini aldım, çünki 5 dənə oxum var idi. Sadəcə bunlardan qoymamışdım deyə. Biraz geç alındı. Bir dənə də bu qaladan tikim. Üstünə bunu qoyum. 2 dənə də adam. Əla. Ay be, dağıtdılar bunu. Yanasız sizə əclaflar. Heç nə demirəm. Gəlin dövlətimi bağlayayım burasına. Əla. Bir dənə də acığı qoyacam bura. Bunu da şey eləyəcəm. 2 dənə qoyacam bundan. 2 dənə bu adamdan. Davay minin. İlk hədəf bunu dağıdaq. Bu da gec dağıdacaq ya. Gec dağıdacaq. Atlarım var idi mənim. Onlar bilmədim nə oldu. Siz gəlin bura, sizə demədim. Aha, bu kaftarlar bile çox gec gəzirlər.
Gördüyünüz kimi artıq dağıldı. Yenə bu iki dənə bu adamdan. Ay bilə vurdular. Ən yaxşısı biraz oxlu götürüm. Aha. Gətirin bura dağıtsınlar onu. Of, bu dağıdır buranı hələ ki. Dövlətim yox, yaxşı gedir hələ. Bayaqçılar hara, indi hara. Deməli belə. 10 dənə oje düzəldə bilərəm bundan, əla. Oje 15 dənə belən səskərim var. Oycan, oycan, dağıtdılar oje buna. 2 dənə də bundan götürüm. Oy, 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 canavar yığına. Deməli, daşım var. 304 artıq qızılım oldu. Çox gözəl. Yox, bunu hələ qoymayım. Gördünüz kimi hələ ki, ölkəm bu vəziyyətdədir. Qalların sayını artırmaq istəyirəm. Məsəl üçün... Bir dənə bura bundan qoyayım. Bura gəlməyəcək, yox. Bir dənə bura... Ay, bir dənə bura... Yox, oraşı qoymayacaq. Bir dənə bu dibə qoyayım. Beləncə. Ey! Həla. Yenə çölə çıxmayacaq şəkildə. Burada iki dənə adam gətirim. Həla. Hələ yox, düzətmə olunur bundan. Çörəyim qutarıb, biraz da çörəyə alam. Əla, belə qəşən inkişaf edirik biz. Deməli, belə dostlar, birinci bölümün sonuna gəldik. İzləyəcəyiniz üçün təşəkkür edin, bəyənməyi kanalımla olmağı unutmayın. Gələn bölüm artıq yavaş-yavaş başlayacam müharibə eləməyə. Amma görünüşə görə cəmat bir-birini qırır. Bunlar çox çətin ölkə oldu. Bunlar o qədər çətin deyil. Bunların bir şey bizdir ki, bunların vetsini bu hissələrində, yəni giriş hissələrində nəsə alov olur, basanda üstünə yanır. Bu da ki, artıq görünüş kimi çəzib. Hələ bunları da gətirin, qoyun bura. Deməli, belə dostlar, gələn bölümlərdə görüşmək üzrə. İzləyən sanırsa təşkil edin, bəyənməyi kanalıma unutmayın, sağ olun, salamat qalın, özünüzə yaxşı baxın.